Çok değerli hürmetli izleyiciler, hoş gördünüz. Yeni bir günde Batmaya bağlamı gelmişik. Deməli, Batmaya bağlılarında 15 saatin içində 2 mərtəbəli çok şirin bir bağ yaşatılır. Zəhmət olmasa, baxın, bilmem səsim sizə nə dərəcə gəlir, bir küləkli havadır. Ama baxmayaraq, mən bu ev haqqında sizə danışmaq istəyirəm. Həyatın 15 saat görün basseynin uzunluğu nə boydadır? Filtrli daşıma basseynidir və olimpiskidir. Həyat yolu ağaclarla bəzəndirir. Yaşıl zolağı var, giriş səsi belədir, maşın gəldi, parkov qolundu və burada rahat qonaqlar istirahat edə bilərlər. Bu sol tərəfində möhtəşəm bir yerleşir. Benim size deyim sahibinden örgendim. 40 bin manata bu yay. Bu gördüğünüz yay mətbəxini düzeltirirler. Ve stolları təzə aldılar. Kaçı el yerlence mətbəx. Sifadə olmuyor. Bu tap təzədir. Gələndi özünüz de görebilirsiniz. Az sifadə edilir. Olar ki, yani bir ay bir ay istifadə edirlər. Evin arxası bir dənə baxın pəncərəyə zəhmət olmasa. Görün necə bağ verən ağaclar əkiblər. Necə bağban qulluq eləyib. Çox gözəl. Deməli, ya axran evi təmirlidir. Sanuzeli var. İki otaqlıdır. Və ağacları, nə cür soft ağac istəsiniz var burada. Sizi gəlin yaxından sizə göstərdim. Gəlin. Hər cür növ ağacı var və qulluq olunur, yaxşı suvarması filan. Deməli, ayağımızın altında dəyərli izləyicilər, soğan var, gördüyünüz soğan var və burada soğan var və keçirdik. Ama bax, təmirli ki, bağlı gedib onu sizə görsədim. Orada yəni, axran evi filan yaşamaq üçün. Belə də gəlin ona da. Açar sahibinden onu öyle sanuzeyi de görsen de içinde bütün mit gazı falan da var. Kondisioner var. Bu var kalacak. Buyurun gəlin, keçin, hoş gəlmişsiniz. Bağ evimizin içini sizə göstərdim, hörmətli izləyicilərim. Bura oldu, girişdə belə bir yer, mətbəx, studio var. Gördüyünüz kimi. Gözəl, səliqəli. Kombi bura quraşdırılır reklam altında və sanuzel qopşaqları ayrı-ayrı, hamam ayrı, tualet ayrı. Zəhmət olmasa baxın, siz də çox bəyənəcəksiniz. Keçir zalımızı sizə göstərim. Zalımızdır, değerli izleyiciler. Divan, stol, kreslo, oturmağa, dincelmeye çok yakışır.
görseler. Biz nezade sağda bir tamirdi ama çok güzeldi. Yani her bir kesim öz zövgü var, özüne uygun bir zövgü var. En önemli bir izleyici var, etbaq sahibi var ki, hoşu böyle kışpışalı bir təmir eləsi var. Siz sadə Avropa sayağı, bu sadə təmirli bir bağdır. Çok şak şırılı, her tərəfdə qoyulan balkon, pəncərə, sadə və mükəmməl. Qalxam ikinci mərtəbəyə, ikinci mərtəbədə otaqları sizə göstərim. İkinci mərtəbədə dəyərli izləyicilər, yer mərmərdir. Cəmil Tomasın baxın, plikanın necəlik qarşı. Yazmayın ki, komentdə ofis plikanı oxşuyur. Avropada bir çox evlərdə plikan bu cür sadə, amma keyfiyyətli və dəyərli. Yəni, taxtadansa mərmər plikan daha bahalı və daha gözəldir. Geçen otaqları size göstereyim. Bu bir otaqdı. Eski uşağı otaqı. Her bir yerine canüzlardı. Sağda, bu da dediğim gibi divarlar, eşyalar. Sağda ne çok üstünlük verir sahibi. Maşallah olsun. İnşallah tezde sahibine de hayırlı olsun. Maşallah Allah'ın satana hayır versin. Bizim de əlimiz onlara düşəndə olsun inşallah. Keçin növbəti onları sizə göstərir. Üzr istəyirəm, yataq otağındayıq. Buyurun, yataq otağına tanış olun. Yataq otağı. Gördüyünüz kimi bu da sadə və gözəl. Ümumilikdə evin kvadratı 242 kvadratdır, dəyərli izləyicilər. Yaxşı yekədir. Bağ evi üçün az demək olmaz. Keçək, sal zəlbəm şu anda göstərimizin növbəti. Buyurun, üçüncü yataq otağına baxın. Zəhmət olmasa. Və mən burada bir şeyi sizə qeyd edeyim, dəyərli izləyicilər. Üçüncü yataq otağında belə bir təmirdir. Divar rəngləri çox maraqlıdır. Hər otağınki ayrı-ayrı. Bu pəmbə edirlər, pəmbə rəngdir. Əşyalar da rəngi uyğun seçilib. Belə aracanı başa verəm. Buradan qarlayırsınız. Zəhmət olsa bir pəncərədə görüntünü də görsək izləyicilərimizə. Gəlin belə eləyək, ən yaxşısı keçək balkona. Balkon görüntüsünü sizə göstərim. Buyurun balkona. Aha. Keçin. Keçin zəhmət olmasa. Balkonumuzdan Fatma'ya bağları bu cür görsənir. Deməli, dənizə az bir məsafədə yerləşir. Mən gələndə dəniz yolu gəldim. 8 dəqiqə. 8 dəqiqə məsafəsi var. Bağın. Basen gördüyünüz kimi suyunu bıraxıblar. Çox yekə bir basendir, filtrli. Ərazisi də belədir. Həyətyan sahəsi də belədir. Qabaq isə bir başqa dizayndadır. Arxası isə əsr belə kəndi xatırladan ağaclar, yaşıllıq, çox əla. Dəyərli izləyicilər, keçək aşağı düşək və mən sizə sənədlə qiymət haqqında bu evinə məlumatını verin zəhmət olmasa. Buyurun gəlin. Ev sahibi ilə söhbət elədim. Deməli 240 min manata satır. Real alıcıya razılaşma olacaq. Hətta ki müştəri gəlsin, real söhbət eləsin. Sənədləri qaydasındadır. Kupçası var, paket hazırdır. Heç bir problem yoxdur satış üçün. Tam hazır bir bağ evidir. Kim olacaqsa Allah xeyir versin. Növbəti evdə görüşərik.